Demek Razi Nurullayev təhsil aldığı uşaq bağçası haqqında danışıb. Deputat təhsil aldığı uşaq bağçasında nazirliyə sərt ittihamlar. Orada şəkilləri də var. Yəqin ki, indi rejissor təqdim edəcək sizə o şəkilləri. Əziz dostlar, Razi Nurullayev şəkil paylaşıb bağçadan. Doğulub böyüdüyüm İmişli rayonunun Xəlfəli kəndinin uşaq bağçası müharibə illərini xatırladır. Bu sözləri Milli Məclisin deputatı Razi Nurullayev kətdəki uşaq bağçasının binasını paylaşılaraq yazıb. Millət vəkili kətdə yeni uşaq bağçası binasının tikintisi üçün Yaponiya səfirliyinin maliyyə ayırdığını qeyd edib. Yapon səfirliyi maliyyə ayırıb ki, tikilsin, deyirlər ki, yox olmaz, gərək standartlara uyğun olsun. Ay Elm və Təhsil Nazirliyi bir göstər görək ölkədə nə qədər o dediyiniz, yaxud da Nazirlər Kabinetinin təsdiq etdiyi standartlara uyğun baxsa var. Siz dediyiniz standartlara uyğun baxsa tikilməsi üçün 8 milli kəndin uşaqları neçə illər baxsasız qalmalıdır? Onların valideynləri günlük 10-15 manat kazanmak için, qızmar güneş altında işlemek için uşaqlarını hara koysunlar? Bir deputatın doğulduğu kəndində, el obasında bu problem varsa ve həllinə köməklik olmursa, bu sizə, yoxsa deputata hörmət kazandırır? Niyə bir-birimizə kömək etmək yox, intriqa və inciklik, məşəqqət yaşatma yolunu seçirik? O bununla bağlı baş nazirə müraciət edəcəyini bildirib. Sonuncu yolum hörmətli baş nazir Əli müəllimə müraciət etməkdir. Ümid edirəm ki bu problemin həllinə nail ola biləcək deyə Razi Nurullayev bildirir. Razi Nurullayev çox maraqlı bir sual verir ki, neçə 8 milli kəndin uşaqları bağçasız qalmalıdır? Bir deputatın doğulduğu kəndində, el obasında bu problem varsa, həllinə köməklik olmursa, bu sizə yoxsa deputata hörmət qazandırır. Deyərdim ki, nə deputata hörmət qazandırır, nə də nazirliyə. Amma onu da deyim ki, tutaq ki, bir kəndin deputatı yoxdursa, hamısı savadsızdırsa, kasıbdırsa, onlara da bağça olmamalıdır. Fərq yoxdur. Ümumiyyətlə, dostlar, mən bir dostumuz var, bir neçə dəqiqə bundan qabaq haqqında danışdım, Amerikada yaşayır. Deyir, mən burada vətəndaş kimi daha çox müstəqiləm, daha çox rahatam, nəinki prezident. Vətəndaşa olan hörmət, prezidentə olan hörmətdən daha da üstündür. Yəni, burada vətəndaş amili olmalıdır. Bu kətdə deputat var, ən üstün kəndlərin cəhəti, məsələn, baxırsan ki, bu kətdə Qarabağda bu yaxınlarda bir şəhid qardaşı gəlmişdi efirə. Lerik rayonunun Soru kəndi. 44 günlük savaşda 78 nəfər həmən kətdə döyüşüb, 10 nəfərdə şəhidləri var. Bu kətdə 100 nəfər Qarabağda döyüşüb. Bu kətdən 20 nəfər şəhid var. Ən qürurlu deyəcəyimiz ifadələr bunlardır. Heç o kəndlərə belə yol yoxdur, qaz yoxdur, işıq yoxdur, nə baxsın. Yəni bugün o problemlər indiyə qədər mərhələ-mərhələ həll olunmalıydı, amma olunmayıb. İndi Razi Nurullayev haqlıdır, deputatdır kətdə. Həmişə gedəndə 100% fikirləşir, bir deputat yəni, bu bağçanı təmir elətdirə bilmirsə, bu nə oturub orada Milli Məclisdə boş-boş danışır, boş-boş. Cəmaat elə fikirləşir. O da xəcalətindən deyir ki, hörmətsizlikdir. Yəqin ki, kəndə gedəndə el oba yığılışır ki, sən də bir deputatsan, çox xahiş edirəm ki, bu məsələni canlandır, diqqətə çatdır. Amma çatdırmırlar. Belə, əziz tamaşaçılar, dəyərli izləyicilər, yazın
Aha, demek bir haber yayılıp ki Ermeniler taşıdığı tırlarda ne olubdu? Milli Məclisin deputatından bir açıklama var. Fazil Mustafa'dan Ermənistanın dəhşətli planı yardım adı altında tirlərdə daşıdıkları neler olub? Səhv etmirəmsə Fazil Mustafa'dandır bu açıklama dostlar. Qarabağda olan ermənilərin hansısa bir status kazanmak istiqamətindəki adımları iflasa uğrayıb. Laçın üzərindən Ermənistandan güya yardım gətirən tirlərin keçirilməsi ideyası mənasızdır. Çünki Azərbaycan ərazisindən beynəlxalq hüquqa zidd şəkildə hansısa bir yardım konvoyunun keçirilməsi mümkün deyil. Ona görə də qarşı tərəf bu prosesi çox da inkişaf etdirə bilmədi. Sadəcə olaraq bundan təbliğat vasitəsi kimi yararlanmağa cəhd edildi. Bunun da bir faydası olmadı. Bunu Telegraf.com-un Böyük Qurtuluş Partiyasının sədri Milli Məclisin deputatı Fazil Mustafa deyib. O qeyd edib ki, Azərbaycan bu istiqamətə daha intensiv diplomatik təşəbbüslər etməlidir. Xüsusilə Ağdam-Xankəndi yolunun alternativi olmadığını bəyan edilməlidir. Ermənilərin hərəkət trayektoriyasının bu istiqamətdə olacağını göstərmək lazımdır. Bu mənada Laçından çıxış məqsədi ilə gedən ermənilərin buraxılması doğru addımdır. Partiya sədrinə görə buradan çıxan erməni əsli şəxsin əlində Rusiya pasportu varsa və hansısa bir formada bölgəni tərk etmək istərsə ona mani olmaq lazım deyil. Bu məsələdə əsas prinsip geriyə dönüşün olmamasıdır. Terrorçuluq fəaliyyəti ilə məşğul olmayan ermənilərin gediş-gəlişi və yaxud buranı tərk etməsi mümkündür. Onlar da artıq qərar verməlidir. Müharibənin bitməsindən 3 il ötüb, bu müddətdə yerli ermənilər qərarlarını bildirməlidir. Onlar 3 Azərbaycan vətəndaşlarını qəbul etməkdən başqa yol qalmayıb. Fazil Mustafa'ya görə Ermənistandan göndərilən tirlərin içərisində olan zərərli məhsullar elə sərhəddə qalsa yaxşıdır. Əslində Azərbaycan Qarabağda yaşayan erməni sakinlərin zəhərlənməsinin qarşısını alıb. Bu da növbəti humanizm göstəricisidir. Ermənistan məhz bu təxribatı da hazırlamışdı. Ona görə də Qarabağ erməniləri Bərdədə başqa yerdə Azərbaycan hakimiyyət təmsilçiləri ilə təmaslar qurub bu məsələni öz xeyirlərlə həll edə bilər deyə bildirilib. Allah istəyirəm, inanmaq istəyirəm ki, sülh müqaviləsi olacaq, əziz dostlar. Amma ermənilər həmişə də qaçıb. Bugün Xarici İşlər Naziri Ceyhun Bayramovdan bir açıqlama var. Ermənistan bugün dırnaq işarəsi içində rekorda imza atıb Ceyhun Bayramov. Sülh sazişi ətrafında danışıqlar bir prosesdir və müxtəlif mərhələlərdən ibarətdir. Bu barədə Azərbaycan Xarici İşlər Naziri başçısı Ceyhun Bayramov Belçikanın Xarici İşlər Naziri Xədicə Labiblə birgə keçirilən mətbuat konfransında deyib. Bir qayda olaraq Ermənistan Azərbaycan tərəfindən göndərilən şərtləri 30-60 gün ərzində özündə saxlayır. Bizim üçün son nəticə lazımdır. Ermənistan tərəfi isə şərtlərini göndərəndən 1-2 gün sonra mətbuata böyük açıqlamalar verərək biz artıq Azərbaycana şərtlərimizi göndərmişik deyirlər. Amma bugün bir rekorda imza ataraq, dırnaq içində rekord, şərtləri göndərdikdən 40 dəqiqə sonra mətbuata böyük açıqlama verdilər deyə nazir bildirib. Qeyd edək ki, Belçikanın Xarici İşlər Naziri Xədicə Labib avqustun 22-sində Ermənistana, bugün də Azərbaycana səfər edib deyə məlumatda bildirilir.